Salam əziz izləyicilər. Bugün daha uğurlu bir nəticəmi sizinlə paylaşacağım. Nəzrim bizə müraciət edəndə hər iki gözündə yüksək dərəcəli miyop astigmatizm var idi və görmə faizləri çox aşağı idi. Əməliyyatdan sonra hal-hazırda 100% görməsi var. Öz təəssüratlarını sizinlə paylaşacaq. Salam, mən Nəzrin. 5-ci sinifdən bu yana zəif görmədən əziyyət çəkirdim. Nə yaxını, nə də ki uzağı görə bilirdim. Daha sonra Instagramda dolanarkən Gülşən xanımın səhifəsini gördüm və bir rəfiqəmin də Gülşən xanımda əməliyyat olunduğunu bildim və əməliyyatdan sonra o 100% görürdü. Və mən də Gülşən xanımı seçdim, əməliyyat olundum və indi Allaha min şükür 100% görürəm. Gülşən xanıma çox minnətdaram, var olun və sizə də Gülşən xanımı tövsiyə edirəm.